artıq Ermənistanın bir yolu qalmadı. Azərbaycanla münasibətlərini yaxşılaşdırmaq, Azərbaycan və Türkiyəyə qarşı ərazi iddialarından əl çəkmək, altılıq platformaya qoşulmaq və Zəngəzur dəhlizinə töhfə vermək. Belə olmayacağı təqdirdə rəsmi İrəvan regionu ölkələr üçün yük olacaq. İyunun 15-də Azərbaycanla Türkiyə arasında imzalanan Şuşa bəyannaməsi bunu bir daha təsdiqlədi. İqtisadçılar deyir ki, sənəddə xüsusi bənd kimi salınan Zəngəzur dəhlizinin açılması regionda yeni imkanlar yaradacaq. Xüsusilə də Azərbaycandan ixrac və idxal olunan məhsullar ucuz başa gələcək. Bugünə qədər Naxçıvanın izolyasiyada qalması, blokadada qalması həm Naxçıvanın inkişafına mane olurdu, həm də Naxçıvana çatdırılan xidmətlər bahalı olurdu, vaxt içində gətirib çıxarılırdı. Yəni, mal material İran üzərindən Naxçıvana getdiyinə görə əlavə vaxt və resurs sərfinə gətirib çıxarılırdı. Və bir çox məhsulları da Türkiyədən idxal edərkən və yaxud da Türkiyəyə ixrac edərkən nəqliyyat xərclərinin baha başa gəlməsi ona gətirib çıxarılırdı ki, aldığımız malların qiyməti bahalaşmış olurdu. Və burada da ən çox fayda götürən ölkələrdən biri Udzan bizlər idik, Azərbaycan Türkiyə idi, Udan isə İran idi. Zəngəzur koridorunun bərpası ilə bu yenidən xərclər aşağı düşəcək və idxal-ixrac əməliyyatlarında da maya dəyərinin qiymətin formalaşmasında müsbət amil olacaq. Həm də çatdırma rahat olacaq, həm də üstə gəl, yenə də dediyim kimi, Naxçıvan artıq birbaşa quru yolu ilə Azərbaycanla birləşmiş olacaq. Baxmayaraq ki, tırlarla biz Gürcüstan üzərindən, İran üzərindən Türkiyə ilə əlaqələri qururduq, lakin sırf bu dəmir yol xəttinin və özü də əlverişli qiymətlərlə ortaya çıxacaq dəmir yol xəttinin işə düşməsi həm daşımaçılığı rahatlaşdıracaq, həm də daşımaçılığı ucuzlaşdıracaq. Regionda kommunikasiya və nəqliyyat dəhlizinin açılması Azərbaycan üçün nə qədər əhəmiyyətlidirsə, Şuşada imzalanan Şuşa bəyannaməsi də Qars müqaviləsindən sonra ən mühüm əhəmiyyətə malik olan sənəddir. Çünki Azərbaycan ərazilərinin təhlükəsizliyi təmin edildi. 100 il bundan öncə yenə bizim regionda münaqişə var idi. Biz həmin vaxtda çox təəssüf olsun ki, İrəvanı qoruya bilmədik. Zəngəzuru da qoruya bilmədik. Zəngəzur iki yerə bölündü. Qərbi Zəngəzur Ermənistana verildi, Şərqi Zəngəzur Azərbaycanın ərazi xəritəsi içərisində qaldı. Naxçıvan isə Qars müqaviləsi vasitəsilə qorundu, Türkiyə qoruya bildi. Bugün isə biz, özünüz də gördüyünüz kimi, 100 il bundan qabaq ki, problemi sanki yenidən həllinə başlamışıq. Biz Şərqi Zəngəzuru, Qarabağı işğaldan azad etdik, ərazi bütövlüyümüzü bərpa etdik. İndi isə biz Zəngəzur dəhlizi məsələsini artıq danışırıq. Yəni biz bu torpaqlara iqtisadi layihələrlə qayıdırıq və Naxçıvanla Azərbaycanı birləşdirəcək bu dəhlizin açılmasına artıq nail olacaq. Çünki həm üç tərəfli bəyannamədə var, sənəddə var, həmçinin Şuşa bəyannaməsində xüsusi bənd olaraq Zəngəzur dəhlizindən, koridorundan bəhs edilir. Bir sözlə, Qars müqaviləsi ilə biz əgər Naxçıvanı qoruya bildiksə, biz Şuşa bəyannaməsi ilə bütün Azərbaycanın suverenliyini, ərazi bütövlüyünü qoruya bildik və güvəncə altına aldıq. Zəngəzur dəhlizinin reallaşması ilə nəqliyyat əlaqələri blokdan çıxarılacaq. Naxçıvan Muxtar Respublikasından imkanları genişləndiriləcək. Bütövlükdə isə sözü gedən layihə tarixi İpək yolunun cəlbediciliyinin artırılmasına xidmət edəcək. Bununla da Azərbaycan-Türkiyə müttəfiqliyinin möhürü olan Şuşa bəyannaməsi Zəngəzur dəhlizi vasitəsilə Azərbaycana və region ölkələrə dividendlər qazandıracaq.